İspanya'nın Sevilla şəhərindən hər kəsə salamlar dostlar. Bütün Azərbaycana salamlayıram. Sabah Qarabağ Qalatasaray görüşü olacaq. Bakı Olimpiyat stadionunda dostlar, Qarabağ Qalatasaray görüşü və stadion dolub ağzına kimi 65 min 70 minə yaxın bilet satılıb. Dostlar, mən eşitdiyimə görə və bu yardım məqsədi ilə keçirilən oyun Türkiyədə zəlzələdən əziyyət çəkənlərə yardım olunacaq. Kim zəlzələdə əziyyət çəkibsə Türkiyəyə yardım olunacaq. Mənə elə gəlir ki, Türkiyədə yetəri qədər yardım pulu yığılıb və zəlzələdən əziyyət çəkənlərə yetəri qədər pul yığılıb. Mənə elə gəlir ki, elə də lazım deyildi. Yenə də olsun deyirəm, lap yaxşı pul yığılır. Və mən bir təklif buyururam ki, Türkiyə əgər qardaş deyirsə bizə, əgər dost deyirsə, onlar da bir yardım maçını Türkiyədə keçirsin. Qalatasarayla Azərbaycanın hər hansı klubu arasında keçirilsin oyun, təkrar oyun Türkiyədə, İstanbulda, Qarabağ Qalatasaray və yaxud da Fenerbahçe Qalatasaray görüşü və bu oyundan toplanılmış məbləğ bizim qazilərimizə, şəhid ailələrinə yardım məqsədi ilə toplanılsın. Mən belə bir təklif buyururam. İnşallah mənim təklifim geri çevrilməz və bu yardım toplanlar. Şəhid ailələrinə və qazilərinə Allah kömək olsun. Öpürəm.